İbn Məsud radiyallahu anh xəstələnir və bəzi dostları, yoldaşları onun yanına gəlirlər. Deyirlər ki, ey İbn Məsud, nədən şikayət edirsən? Yəni, hansı bir narahatçılığın var? Təbii ki, xəstənin yanına gələn adam bu sualı soruşacaq. Deyir ki, əştəki dunubi. İbn Məsud deyir ki, mən günahlarımdan şikayətçiyəm. İbn Məsud deyir, ha. İbn Məsud deyir ki, mən günahlarımdan şikayətçiyəm. Yəni, günahlarıma görə narahatam. Halbuki İbn Məsudun tarixini biz oxusaq və özümüzü İbn Məsudla müqayisə eləsək, vallahi ki, yerlə göy arasında bir fərqi görərik. Elə bir sahabə deyir ki, mən günahlarıma görə şikayətçiyəm. Və deyirlər ki, yaxşı, İbn Məsud, bəs ürəyin nə istəyir? Bir də xəstə adamsan da, yataqdasan, ürəyin bəlkə nəsə bir yemək istəyir, içmək istəyir, hər hansı bir ehtiyacın var. Deyir ki, əştəhi məğfirətə Rabbi. Mən deyir, yalnız deyir, Rəbbimin məğfirətini istəyirəm. İbn Məsud deyir, radiyallahu anh. Yəni, görün, o cür insan nə deyir? Günahlarından şikayət edir və xəstə olduğu halda, ehtiyacı olduğu halda deyir ki, mən yalnız deyir, Rəbbimin deyir, məğfirətini istəyirəm. Və deyəndə ki, bəs sənin üçün bir həkim gətirək, sənə müalicə eləsin, deyir, at-tabib əmradəni. Həkim deyir, məni xəstə edib. Yəni ki, ona ehtiyacım yoxdur da, yəni mənim dərdim bu deyil, yəni. Dərdim bu deyil, yəni ki, həkim gəlsin, məni müalicə eləsin. Mənim dərdim Allah ilə olan münasibətimdədir. Ona görə sələflərimiz, Allah onlardan razı olsun, Allah subhanahu onlara rəhmət eləsin, bizim üçün gözəl örnək olub gediblər. Və hər bir müsəlman çalışmalıdır ki, vaxtaşırı sələf-i salihin sirasından, həyatından bir şeylər oxusun, öyrənsin. Çünki səndən əvvəl yaşamış müminlərin həyatından nəsə öyrənəndə, onları dinləyəndə, sən özünə çəkil düzən verirsən. Məsələn, deyək ki, hər hansı bir sahədə sən təcrübə lazımdır. Deyək ki, məsələn, indi qardaşımız hər hansı bir balıq ticarətinə məşğuldur, məsələn. Və sən də bu ticarətə girməksən, bu ticarətdə incəlikləri var. Biri var, özün girəsən bu ticarətə, 5 burada, 10 burada, 100 burada, 200 burada batırasan. Bir də var ki, gələsən inandığın, güvəndiyin bir insana, desin, qardaş, mən bu ticarətə girmək istəyirəm, mənə bir yol göstər. Nəyi necə eləsəm daha yaxşı olar, necə xeyir görərəm. Təbii ki, məsləhət alan insan, təcrübəsini öyrənən insan nə edəcək? Xeyir qazanacaq. Həyat da belədir. Biz salihlərin həyatını oxuyanda, öyrənəndə, biz onların həyat təcrübəsindən özümüzə pay götürürük. Yəni, bu yolu gedmiş bir insanın həyatından biz nə alırıq? Özümüzə bir örnək alırıq, nümunə götürürük özümüzə